Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Baş nazir Nikol Paşinyan ya Azərbaycana şifahi şəkildə hansısa razılıq verib, ya da Bakı hazırki imkanlarından istifadə edərək güzəşt tələb edir. Axaraz xəbər verir ki, bu sözləri erməni politexnoloq Armen Badalyan Zengezur dəhlizi ilə bağlı danışarkən deyib. Badalyan bildirib ki, real danışıqların mahiyyətini tam olaraq 3 nəfər bilir. Rusiya, Azərbaycan və Ermənistan rəhbərləri. Politoloqun sözlərinə görə Ermənistan hakimiyyətini təkzib etməsinə baxmayaraq, bu üç şəxsin Zəngəzur dəhlizini müzakirə etdiyi qətiyyən istisna edilməməlidir. Ermənistan baş nazirinin dəhlizlə bağlı heç bir söz vermədiyi barədə sözlərini həqiqət kimi qəbul etmək olmaz. Hakimiyyət 44 günlük müharibə zamanı da bir söz deyib başqa şey edirdi. Badalyanın fikrincə Əliyev və Putinlə görüşü zamanı Paşinyanın hansı vədlər verməsi tam mümkündür. Ola bilsin ki, Paşinyan sözdən qaçıb fikrini dəyişib, Azərbaycan da buna görə təzyiq artırıb. Politoloq deyib ki, Azərbaycan müharibədən sonra Ermənistanın indiki vəziyyətindən də istifadə edə bilər. Azərbaycan Ermənistanı ikinci kapitulyasiyaya məcbur edir. Bu dəhliz Azərbaycan və Türkiyə arasında vacib rol oynayır. Eyni zamanda Zəngəzur dəhlizi qərbdə də lazımdır. Politoloq həmçinin onu da qeyd edib ki, Azərbaycan anklavlarını da tələb edir və yəqin ki, buna nail olacaq. Rus sərhədçilərin Tavuşda peyda olması bu ssenarinin gerçəkləşməsinə xidmət edə bilər. Ola bilsin ki, o ərazidə delimitasiya aparılsın və anklavlar geri verilsin. Yeni sərhədlər müəyyənləşəndən sonra isə sərhəddə nəzarət Rus sərhədçilərinə veriləcək.